Neçə addımların ruhsuz vücud sürüyər. Göylərə qalxan dua qaldırmaz dizlərini. Gündüzün işığına göz yummağın bəs edər. Gecədən qaçmaq olmaz, açsan da gözlərini. Bəxtin imtihanından kəsirdirsə qiymətin, ömrün insafı ola, dərdlərinə üç verə. Vücudunu üstündə daşıyan ayaqların başının dərdin çəkib, dizlərinə güc verə. Canındakı ağrı da başını elə qata, tapmayasan heç nəyi, huşunu itirəsən. Gülməzlər itirməyə öyrəncəli adama. Və elə bir gün gələ, başını itirəsən. Baxmayasan önünə, ya da bir səmti tutub ruhun hara gedirsə, arxasıca uçasan. Gizləyib göz yaşını bir gün öz yatağında, ən şirin təbəssümə qapıları açasan. Cana qıymaq qınaqdır, cansız yaşamaq zülüm, ya da boyun əyəsən taleyin şərtlərinə, qələmin göz yaşını silən sətirlər kimi. Sədəqə verməyəsən, zamanı dər.